Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Yeni Azərbaycan Partiyası tərəfindən Mərkəzi Seçki Komissiyasına təyin edilmiş məşvərətçi səs hüquqlu üzvü təsdiq edilib. Bu barədə MİSK-nın bugün keçirilən iclasında MSK katibi Arifə Muxtarova məlumat verib. YAP Milli Məclisin deputatı Kamal Cəfərovun məşvərətçi səs hüquqlu üzv olması üçün müraciət edib. Müzakirələrdən sonra məsələ səsə qoyularaq qəbul edilib.